Deməli, Emin müəllim, ilk sualım bugünkü oyunla əlaqədardır. Bu 14-cü tur çərçivəsində Qəbələ keşləni qəbul edir. Artıq birinci hissə sona çatmaq üzrədir. Yəni komandaların, yəni xüsusilə öz komandanızın Qəbələnin çıxışını necə dəyərləndirirsiniz? Qəbələnin çıxışı hər zaman yəni bizə önəmli olub. Yəni akademiya məşqçiləri həmişə oyunlarını izləmişik. İndi də görsənir ki, yəni rəqib müdafiə oturub bir balaca çətindir. Yəni müdafiə oturmuş komandanı yarmaq, yəni hücum qurmaq bir balaca çətin olur. Çünki rəqib oturanda biraz çətin, amma ona baxmayaraq ilk hissədə qolu tapdı Qəbələ. İnşallah inanıram ki, yəni ikinci hissədə də yəni ən azından bir 2-3 top da vura bilərlər. Yəni bugünkü oyunda qələbəyə inanırsınız? Bəli, bəli. Çünki çempionluğa oynayan komanda, belə deyək də, keşlə də bilirik ki, hal-hazırda o səviyyədə deyil. Yəni, əvvəlki Interi götürsə, yəni indi adı keşlədir, istənilən səviyyədə deyil. Yəni, Interin məsəlçə mən belə görməmişdim. Aydındır. Onda növbəti sualımı da verəm. Hal-hazırda bu Gənclər Liqasında çıxış edən 19 komandasına rəhbərlik edirsiniz, baş məşqçisiniz. Necə düşünürsünüz? Yəni, rəhbər olduğunuz komandada gənc perspektivli, yəni əvəz edicilərdə, daha gələcək perspektivdə isə əsas heyətdə oynamağa layiq futbolçular var və ya qeyd edə bilərsiniz? Yəni, hal-hazırda bizim də işimiz ondan ibarətdir ki, yəni biz işlədiyimiz 19 mu deyim, 17 mi deyim, oradan yaxşı uşaqları, potensial uşaqları ən azından yəni bizdən üstə olan bilirsiniz ki, əvəz edici heyət və əsas komanda yəni ona hazırlayırıq ki, bu hal-hazırda da bizim komandada yəni 2-3 potensiallı futbolçular var ki, buna nail ola bilərlər. Yəni bir balaca da üstlərində işləyib, bir balaca da biz onlara yəni köməkli eləyək, yəni əlimizdən gələn eləyək ki, onlar da yuxarı gedəndə yəni ən böyük, belə deyim də, bu akademiyanın ən böyük uğuru odur ki, aşağıdan əsas komandada olanda bu bizim ən böyük uğurumuz olur. Yəni, adlarını da qeyd edə bilərəm. Yəni, Samir var, 2001-ci il, Rüstəm var, yəni, İlkin var. Yəni, belə futbolçularımız var, hansı ki, potensialları var yüksək liqada oynamağa, yəni, əsas komandamızda oynamağa. Aydın, təşəkkür edirəm. Siz sağ olun.